Azərbaycan, çıraqlarım cür yansın. Xalqımızın ürəyində nur yansın. Mərd oğullar keşiyində dayansın, yolun haqdır. Gözün toxdur millətim, həqiqətə ölüm yoxdur millətim. Üzərindən qara yerlər əsməsin, ana yurdum Azərbaycan elləri. Qapımızdan şadlıq ayaq kəsməsin, xoşbəxt gəlsin yeni ömrün illəri. Bir arzum var, bir arzum var, heç olmasın bir qəmin. Ana yurdum Azərbaycan torpağı, bayram olsun, şadlıq olsun həmdəmin. Dalğalansın Azərbaycan bayrağı. Dalğalansın Türk Turan bayrağı. Azərbaycanın ilk qadın xalq şairi Mirvarid Dilbazi. Əziz tədbir iştirakçıları, dəyərli ziyalılar, saz söz adamları, milli dəyərlərimizə dəyər verən hər kəsi ürəkdən salamlayıram və tədbirimizə gəldiyiniz üçün hər birinizə bir-bir təşəkkür edirəm. Bugünkü tədbirimiz Azərbaycan Kəlavaylarının təbliği layihəsidir. Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin 2024-cü ildə kiçik qrant müsabiqəsinin Azərbaycan Kəlavaylarının təbliği layihəmiz qalib elan olundu. Və bu layihənin icrasına başladıq Gəncədən, Qazaxdan, Şəkidən, bugün Bakıda, sonra isə Şamaxıda Kəlavayımızdan bəhs edən konsert verəcəyik. Bu tədbirin araya ərsəyə gəlməsi üçün, layihəmizin qalib elan olunması üçün Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına maddi dəstək üçün təşəkkür edirəm və nə gözəl milli mənəvi dəyərlərimizə hər zaman dövlətimiz tərəfindən dəyər verilir və dövlətimizə təşəkkür bildirirəm. Kəlavayımız 2014-cü ildə Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyasətinə daxil olubdur. Bu əlamətlər hadisənin bu il 10 illik yubileyidir. Bu münasibətlə Mirvarid Dilbazi Poeziya Məclisi olaraq Respublikamızın elm və təhsil ocaqlarında, mədəniyyət ocaqlarında, ümumtəhsil məktəblərində tədbirlər keçiririk. Və Elm və Təhsil Nazirinə də təşəkkürümü bildirirəm ki, tarixi bir hadisədir. Ümumtəhsil məktəblərində Kəlavayı haqqında tədbirin keçirilməyi elə eyni zamanda universitetlərdə də. Respublikamızı qarış-qarış gəzirik, Naxçıvanda da tədbirlər keçirdik və Kəlavayıya böyük sevgi gördüm. Bu sevgiyə heyran qaldım. Doğrudan da milli mənəvi dəyərlərimiz hər zaman dəyərdədir. Ulu nənələrimizin ruhunu sevindiririk. Kəlavayı tariximiz, mədəniyyətimiz həm də yaraşığımızdır. Arzu edirəm ki, Azərbaycan xanımlarının hədiyyəsi Kəlavayı olsun. Kəlavayı kimi heç bir hədiyyə o sevinci bəxş edə bilməz. Mən bu tədbirdə vətənimizin bütövlüyü, azadlığı, suverenliyi uğrunda qanından, canından keçən şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik ehtiramla yad etməyinizi istəyirəm. Rəhmət sizə ey şəhidlər, yurd uğrunda şirin candan keçənlər. Ruhları şad olsun, ruhları qarşısında baş əyirik. Azərbaycan, möhtəşəmdir gülsəsin, əysilməsin üstümüzdən nəfəsin, bu torpağa igid doğan, ər doğan anaların əllərindən öpürəm. Qarabağa həyat verdi o haqqan, gəlib çatdı gözlənilən o xoş an, bu torpağa vətən deyən hər kəsin şəkər-şəkər dillərindən öpürəm, Azərbaycan ellərindən öpürəm, Azərbaycan ellərindən öpürəm. Mənim əzizlərim, mən indi isə sözü Mirvarid Dilbazi Poeziya Məclisi İctimai Birliyinin sədr müavini, mənimlə bərabər bu çətin yolda şərəflə addımlayan Vüsal Sehranoğluna verirəm. Mən çox çətin işlərin öhdəsindən gəlirəm. Bax, bu əziz oğlumuzun sayəsində. Mən Vüsal Sehranoğlusun doğrudan da bacara bilməzdim. Buyurun, Vüsal bəy və təşəkkür eləməyi də hər zaman özünə borcluyum. Çox sağ olun, Güllü xanım. Söz verdiyinizə görə
hər şey əslində göz qabağındadır. Güldü xanımın əməyi böyüdür. Azərbaycanın milli mənəvi dəyərlərini həqiqətən də canı könüldən yaşadır. Yəni, bugünkü günə qədər indi bilməyənlər ola bilsin bilmir, amma bilənlər bilir ki, yəni, hansı vəziyyətlərdən keçərək bu milli mənəvi dəyərləri yaşadır. Özü də bölgə-bölgə, yəni rayon və rayon, kənd və kənd hətta yəni, gəzərək milli mənəvi dəyərlərimizi yaşadır. Mən bu yolda Güldü xanıma təşəkkür edirəm və maliyyə dəstəyinə görə də Azərbaycan Qeyri-Hökumətli Təşkilatları Dövlət Dəstəyi Agentliyinə təşəkkür edirəm ki, bu cür Azərbaycanın milli mənəvi dəyərlərinin yaşadılması üçün maliyyə dəstəyi ayırır və Güldü xanım kimi fədakar insanlarımız da onu yaşadır. Sağ olun. Çox sağ olun, Vüsal bəy, təşəkkür edirəm. Mən indi isə sözü əməkdar mədəniyyət işçisi Aşıq Solmaz Kösayevəyə verirəm. Oxumaq üçün yox, çıxış üçün verirəm. Ona görə ki, bu layihə başlanan gündən mənimlə bərabər Gəncədə də oldu, Qazaxda da oldu, Şəkidə də oldu, aşıq da olmaq olar, həkim də olmaq olar, alim də olmaq olar. Mən hər şeydən öncə bunların qarşısında insanlıq gördüm Solmaz xanımda və yoldaşlıq üçün təşəkkür edirəm. Və inanıram ki, sonucunda mənimlə bərabər olacaq. Harada istəyirsiniz, orada danışın. Bura xoşdur, burada danışın. Bura xoşdur, orada danışın. Boyun balaca, dora gedin. Əvvəl hamınızı xoş gördüm. Hamınıza təşəkkür edirəm ki, bu gözəl bizim milli dəyərimizi dəyər verdiyiniz üçün, qiymət verdiyiniz üçün gəlişinizi alqışlayıram, var olasınız deyirəm. Mən Güldü xanıma çox dərin təşəkkür edirəm. Çünki Kalağayı bizim qədimliyimizdir, Kalağayı bizim ismətimizdir, abrımızdır. Hər bir nənələrimiz danışırdı ki, hədiyə verəndə gəlinə ilk içəri girəndə Kalağayı hədiyə ediblər. Hamınızdan üzr istəyirəm, mənim özümə də Kalağayı bağlayıblar başıma və o Kalağayımı da mən bu gözəl müzeyə hədiyə eləmişəm. Mən Güldü xanımın əziyyətini dəyərləndirirəm. Güldü xanım ilk olaraq Azərbaycanda Kalağayını təbliğ eləyən bir xanımdır. Çünki bundan öncəki çalışdığı pərimədisində də mən görürdüm ki, sandıqların içində yüklənirdi, bunu Sumqayıta qədər aparırdı. Dünya TV-də onları göstərirdi və qızların hamısına məcbur edirdi ki, hərəniz allı güllü kalağayları bağlayın. Çünki bu bizim qismətimizdir. Güllü xanımdan Şuşadan başladıq. Rayonların demək olar ki, Azərbaycan bütün bölgələrində çox böyük alqışlarla, çox möhtəşəm bir konsertlərlə çıxış edirik. Mən orada, rayonlarda, bölgələrimizdə xalqın necə kalağayını sevdiyini, hətta mən indiyənə qədər bilmirdim ki, kalağayı hansı üslubda hazırlanır. Elə bilirdik, elə kalağayı barama hörür, çıxartdı qutadı, yox, elə deyilmiş. Ona o naxışlar, qutalar ayrı-ayrı bir vurulur. Onun üstündə 8 naxış vurulan deməyəsiniz ki, 8 çalarda rəngdə olan kalağay ən gözəl, ən bahalı kalağaymış. Mən onu Şəkidə öyrəndim. Güllü xanım, bunları bilmək üçün mənim yaşım en qədər vardı, indi səndən də böyüyəm hər halda. Bilmədiyim üçün mən onu özümə günah saymıram, qəbahat da saymıram, amma bizim Qazaqda olmuyor. Olmadığına görə də bilmirdim, olsaydı bilərdim. Ona görə sənə dərin təşəkkürümü bildirəm. Hətta orada bir usta vardı, Allah ona can sağlığı versin. Əlimizdən tutdu, o möhürlər bir-bir bizi şamda ıslatdı, onu yağladı, bunlara üstünə vurdurdu. Ki, bunun etapları çoxdur, dedisi olmaz xanım. Şükür Allahın böyüklüyünə bu gündə bizim xalqımız qədimliyimizi qoruyub saxlaya bilirsə, nə xoş bizim halımıza ki, biz bu qədimliyimizi saxlaya bilirik. Mən həmişə deyirəm ki, Azərbaycan xalqının iki qədim, biri kalağaydı, biri də sazdı. Bu bizdə varsa, biz demək ən ulu xalqıq. Azərbaycan xalqı bizik, Türk xalqı bizik. Biz dünyanı yaradanlarıq. Və mən xoşbəxtəm ki, Azərbaycan türklərinin tərkibində Azərbaycanda yaşayıram və bugün alnımız açıq yaşayırıq, işğal olunmuş torpaqlarımız neçə ki işğaldaydı. İnanın ki, xarici dövlətlərdə biraz buramız düğünlü, Qarabağ şikəstəsi də oxuyurduq, amma düğünlü oxuyurduq. Amma bugün çox ürəklə oxuyuruq, çox fəxrlə oxuyuruq. Allah Ali Baş Komandanımıza can sağlığı versin, ordunu xilas eləyən, başında duran, dünyasını dəyişən şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə can sağlığı deyirəm, onları doğan anaların əllərindən öpürəm. Var olasın sizlər də ki, bugün bizləri sahib bura gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun, Solmaz xanım, təşəkkür edirəm. Şəhidlərimizin şahidləri qazilərimizə borçluyuq. Burada qazilərimiz var, hər birinə bir-bir təşəkkür edirəm. Və qazi Talih Əliyevə söz vermək istəyirəm. Talih müəllim, buyurun.
Mirvarid Dilbazi yazır ki, bir canım var. Bir canım var sizə qurban, Azərbaycan oğlanları. Mərdliyi unutmur dövran, mərd keçdi zıqanlı yolları, ey vətən qəhrəmanları. Düşmən yurtda yurt salmasın, yurt düşmənə qalmasın, vətən oğulsuz olmasın, Azərbaycan aslanları. Adım şair, özüm ana, mən yazıram yana yana, qan salanı düşsün qana, qan asaldı cavanları. Bir canım bir canım var, sizə qurban. Azərbaycan aslanları, Azərbaycan oğlanları, eşq olsun qazilərimizə, Tanrı qorusun. Güllü xanım, çox sağ olun. Həqiqətən də sağ olsun Solmaz xanımı da salamlayıram və bir neçə dəqiqəmdən öncə dediyi dəyərli fikirlərə görə təşəkkür edirəm. Həqiqətən də hər bir milləti simvolizə edən onun dəyərləri var. Millət o dəyərləri ilə millətdir. Yoxsa hər kəs dərsinin rəngindən, inancından asılı olmayaraq insandır. Amma o dəyərlər insanları bir-birindən fərqləndirir, milli xüsusiyyətlərinə görə. Bizim sazımız olmasaydı, bəlkə də Azərbaycan milləti olmazdı. Mən bunu tam əminliyimlə və tam, necə deyirlər, inam hissi ilə bildirirəm ki, bizim milli genetik kodumuzu, bizim milli kimliyimizin qorunub saxlanmasında sazın əvəzsiz rolu var. Çünki saz o alətlərdəndir ki, digər millətlərdə yoxdur. Türk xalqına məxsus bir sənət əsəridir və saz və aşıq elə bir tamdır ki, burada təkcə söhbət, belə deyək də, musiqisindən yetmir. Burada həm də bir istedad olmalıdır. Bizi iki böyük Azərbaycanlı aşıq adını daşıyan ictimai birlik var. Bunun biri Azərbaycan aşıqlarının, belə deyək də, baxmayaraq ki, aşıq sənətimizdə ilk aşıq deyil, amma aşıq sənədimizin zirvəsidir. Dədə Ələsgər, qadın aşıqda aşıq bəri. Yəni, hər ikisi Azərbaycan aşıq məktəbinin görkənli nümayəndələridir, simalarıdır və özündən sonra məktəb yaratmış şəxsiyyətlərdir. Aşıq dastan yaradır, yəni şairdir, yazardır, aşıq müğənnidir, aşıq musiqiçidir, aşıq həm də necə deyirlər, özünün o gözəl ritmi ilə, çaldığı musiqi ilə, ifadə elədiyi musiqi ilə həm də bir rəqqasdır, rəqs edəndir. Bu baxımdan milli dəyərlərimizin mühafizə olunmasında, qurulmasında aşıq sənətinin, sazın, sözün yeri əvəzsizdir. O cümlədən Azərbaycan xanımının ismət, namus, həya simvolu olan Azərbaycan kəlağayısı həqiqətən də əvəzsizdir və mən deyərdim ki, Güllü xanım və digər bu kəlağayı sənətinə maraq göstərən insanlarımızla bu sahədə birgə əməkdaşlığımız sayəsində mənim də bu sahə ilə bağlı bilmədiyim və məni öyrəndikcə heyran eləyən çox maraqlı proseslər var ki, kəlağayın əmələ gəlməsi hansı proseslərdən keçir, kəlağayı ilə bağlı doğrudan da bizim xalqımızın, biz bugün baxanda kəlağayıya xalq sənəti deyirik, el sənəti deyirik. Amma mən deyərdim ki, bu bir elmin nəticəsində, elmi kəşflərin nəticəsində araya ərsəyə gəlmiş bir xalq əsəridir və xalqımız qədir bilən bir xalqdır ki, bu əsəri, bu sənəti yaşadır və inkişaf elətdirir. Mən təşkilatçı olaraq Güllü xanıma təşəkkür eləmək istəyirəm ki, istər qrant layihəsi çərçivəsində, istərsə də özünün təşəbbüsü ilə Azərbaycan kəlağası ilə bağlı bir yox bir neçə paralel tədbirlər həyata keçirilir və deyərdim ki, hər biri bir-birindən uğurludur, hər biri bir-birindən daha maraqlı və daha yadda qalandır. Güllü xanım öz çıxışında qeyd elədi, Azərbaycan kəlağayısının dünya miqyasında tanıdılmasında Azərbaycan Heydər Əliyev Fondunun prezidenti və Azərbaycanın birinci vice-prezidenti Mirvan xanım Əliyevanın məhz təşəbbüsü ilə 10 il bundan öncə Azərbaycan kəlağayısı UNESCO-nun qeyri-mədəni irs siyasına daxil olunur və dünya tərəfindən tanınır. Bunlar niyə lazımdır, bunlar niyə vacibdir? Biz yaxşı bilirik ki, ilk növbədə mənfur qonşumuz olan ermənilər və onunla paralel olaraq digər bir yerdə yaşadığımız xalqlar, zaman-zaman bir dövlət olduğumuz, bu günlərində güneyli soydaşlarımızın birgə yaşadığı Fars milləti, Azərbaycanın yaratmış olduğu maddi mədəni sərvətlərə sahib çıxmaq istəyirlər. İstəyir
muğamımız olsun. Buna da iddia edirlər. İstəyir digər qeyri-maddi mədəni irsimiz olsun. İddia edirlər. Bu maddi mədəni irsimizin beynəlxalq aləmdə tanınması bu əsərlərin Azərbaycan xalqı adına lisensiyalaşdırılmasıdır. İndi 20-ci əsrdən bu yana biz bilirik ki, hər bir əsərin müəllifi var və o əsər öz müəllifinin adı ilə tanınır. Amma qədim orta əsr dövrlərinə aid olan bu kimi xalq yaradıcılığının nümayəndəsi, nümunələri daha çox xalqın adı ilə bağlıdır. Xalqın milli mənəvi dəyərləri hesab olunur. O baxımdan mən Güllü xanıma bir daha təşəkkür edirəm. Yorulmasın, ruhdan düşməsin. Bəzən elə olur ki, tək qalır. O tək qalması onu biraz da haqlı olaraq incidir. Amma görürsünüz, bir balaca atölyədə nə qədər insan var. Sizə və sizin əl işinizə, Azərbaycan xanımlarının İsmət Abir Həyə simvolu olan Kəlağayın ışığına yığışıqdır. Allah hər zaman sizi, bu nurani üzünüzü var eləsin, canınızı sağ eləsin və biləsiniz, sizin uğrunda özünüzü fəda elədiyiniz dəyərlərə və sizə hörmət ehtiramı olan Azərbaycanın çox işıqlı insanları var. Hər zaman imkan və fürsət daxilində sizin yanınızda olublar, bundan sonra da olacaqlar. Uğurlar arzu edirəm sizə. Hoş geldiniz deyirəm hər birinizə. Çox sağ olun. Çox sağ olun Tarih müəllim. Tarih müəllimin şərəfinə Arif Mehman dost. Ən yaxşı qazilər bilir, onu ifa edəcək. Sizin şərəfinizə təlim edəm. Və bütün qazilərimizin şərəfinə İlham qardaşımız da qazidir. Burada başqa qazilər varsa da elə onun şərəfinə də. Buyurun Arif mənim, təşəkkür edirəm sizə. Hər qarışını yağdır güllər yağışını Vətən torpaq savaşını Ən yaxşı qazilərdir Bayram qədrin bilməyi Bayra təyin silməyi Ölmək edərkən gülməyi Ən yaxşı qazilərdir Özünü günahkar saymağı, ayaqsızlık dayanmağı, en yaxşı qazilər bilir. Vətən üçün nələr etməyi, bir qarış üçün ölməyi, ən yaxşı qazilərdir. Bayram dəvrini bilməyi, bayram əlini silməyi, ölmək edərkən gülməyi, ən yaxşı qazilərdir. Ayaqsızlık dayanmalı Ən yaxşı qazilər bilir Qalın ağa yanmalı Özünü günahkar saymalı Ayaqsızlık dayanmalı Ən yaxşı qazilər bilir Qalın ağa yanmalı Özünü günahkar saymalı Ayaqsızlık dayanmalı Bu mahnı sözləri gənc şairimiz Nadir Həsənovluya aiddir. Deməli, mən Nadir şairin kitabını vərəqləyərkən sevgiyə aid şiirləri çox idi və sevgilə istəyirdim ki, bir mahnı yazam. Amma nədənsə məndə belə bir ancaq vətənpərvər mahnılar alınır.
gördüm bu şiiri və çox bəyəndim. Mən Nadirə də təşəkkür edirəm. Və özümə borc bildim qazilərinizə bir hədiyə olsun. Allah onlara can sağlığı versin. Şəhidlərimizə Allah qədər. Çox sağ olun. Arif müəllim o taydandı. Bu yollar düz sizə qədər. Gecədən gündüzə qədər bütün dünya sənin olsun. Mənimki Təbrizə qədər. Buradan Ataya da salam olsun. Təşəkkür edirəm. Çox sağ olun. İndi isə bu arada sözü Dədə Ələsgər Ocağı İctimai Birliyinin sədri, Dədə Ələsgərin ömrünü yaşayan və Dədə Ələsgər Ocağı İctimai Birliyinin şərəflə yaşadan mənim əziz qardaşım Xətəyə Ələsgərə verirəm və Dədə Ələsgərin ruhuna salam olsun, gövşəyə salam olsun. O, bircə mən ki, yazım, aydı sənin nəvədəndir, kəsilib rüsat edilərin, kəlavayı əlvan qıqacı üstündən basat edilərin. Hərdən düşünürəm, Xətəyi müəllim, yəqin rəhmətli uzaq görən imiş. Bilirmiş ki, o çeşmələr olmayacaq, o çeşmələr başında kəlağayı qızlar, səhəngili qızlar olmayacaq və bizim xatirəmizdə canlandırmaq üçün yaddaşlardan itən vaxtda o yaddaşlarda mürgü döyən xatirələrə bir dirçəliş gətirəcək və biz onu bugün elə həmin yola çıxaraq, yaşadaraq kəlağayı ədəbiyyatı yaradıb 5 kitab araya arsaya gətirmişik. Buyurun Xətəyim. Çox sağ ol Güllü xanım, mən də hər kəsi salamlayıram. Vallahi doğrudan da Talə müəllim çıxışından sonra elə onların hamısını mən deyəcəkdim əslində, Talə müəllim qabağa düşdü. Güllü xanım, sizə dərin təşəkkürümü bildirirəm. Doğrudan da bu yol çox müqəddəs bir yoldur. Həm əziyyətlidir, yəni burada aydın məsələ, siz burada pul qazanmışsınız. Təbii ki, bu milli dəyərlərimizi irsi yaşadırsınız, sizə alqışlar həqiqətən. Güllü xanım, həqiqətən sizin zəhmətiniz danılmazdır. Sizə bol-bol uğurlar arzulayıram. Doğrudan da mənim istəyim, arzum olardı ki, kaş olaydı bax, bu xanımlarımız toylara gedəndə hamısı bax belə bu hava ilə girədilər o şənli yerlərinə. Valla elə toy geyimləri var ki, baxırsan ki, adam həqiqə kişi-kişiliyi ilə şəxsən Quran haqqında məhd dökür. Bilmirsən, hansı tərəfə baxasan da. Amma ki, yəni doğrudan da bax, baxıram oradakı bax, qızlarımıza, o cür olsalar görür, nə qədər gözəl görsənir. Həqiqətən də gözəl görsənir, də, bu elədir. Siz bu irsi yaşatdığınıza görə təşəkkür edirəm. Doğrudan da çox müqəddəs bir işin arxasındasınız. Bu sizi hamımız çox istəyirik. Güllü xanım, sizə bol-bol uğurlar arzulayıram. Gələn dostlara, qonaqlara hamısına təşəkkür edirəm ki, bu gözəl dəyərli vaxtlarını ayırıb bura gəliblər. Uğurlar sizə. Sağ olun. Çox sağ olun, əziz qardaşım, millətlərə. Bugün bizim burada Misirdən qonağımız var, Ukraynadan qonağımız var, Kemerədən qonağımız var, başqa şəhərlərdən qonağımız var, onlara da söz verəcəm. Və bu arada Mirvarid Dirbazi Poeziya Məsihdarə Heyətinin üzvü şair Səringül Sadəyə vermək istəyirəm. Səringül xanım qürbət yerlərdə çox olubdur, ancaq hər zaman yönü vətən doğru olub, milli mənəvi dəyərlərimizə doğru yolu olubdur, bəlkə də bir 50 dənə də kəlan ayısına. Buyurun mənim əziz bacım, gözəl bacım. Çox sağ olun, Güllü xanım. Mən sizi duyanlarca istəyirəm. Hamınıza xoş gəldim deyirəm. Sizin haqqınızda heç nə danışmayacağım. O birləri də xətayı demişkən danışdılar. Mənim demək istədiyimi dedilər. Mən deyirəm, Güllü xanım, mən heç nə demirəm. Bir ki, bayatı deyib gedirəm. Aşıq, butağımı gördüm. Yatdım, butağımı gördüm. İçdim, eşqin canını mən də butağımı gördüm. Gül attı güləndama, gül ələ güləndama, sarayda qan yaş dökür güləldə güləndama. Mən aşiq gülə sarı, dər gülü gülə sarı, köllüm bülbülə dönüb vurnuxor gülə sarı. Adı bizə ünvandı, özü damarda qandı, əli zəfər bayraqlı ilham. Azərbaycandır. Çox sağ olun dinlədiyinizə görə, minnətdaram hamınıza. İndi isə Qarabağ Aşıqlar qrupu, rəhbəri Cavanşir Quliyev, körpə balalarımız var. Burada Şahin İsmailov, İsimxan Kərimov, Ramiş Atayev, Azad Balakişzadə. Hamıdan tez gəliblər gözəl balalarımız, buyurun gəlin, bir saz havası eşidək.
Ustadlarına bərəkallah, Cavanşir mənim var olun. Mənim əzizlərim, hamınız mənim üçün dəyərlisiniz. Bilirəm, hamının ürəyində sözü var, ancaq bugün çox maraqlı qonaqlarımız var Misirdən. Azərbaycan diasporunun Misirdəki koordinatoru Səbinə Səmədova və Səbinə qızımızın anası Azərbaycanı Kəşfet layihəsinin prezidenti doktor Sada Ali Aşraq. Buyurun mənim əzizlərim, xoş gəlmişsiniz Səbinə qızım. Balanıza maşallah. Salam, xoş gördüm. Çox danışmaq istəmirəm Gülü xanım. Doğrudan da çox ürəkdən təşəkkürlərimi bildirmək istəyirəm bu gözəl axşama görə. Bir daha çox sağ olun. Necə deyək, ürünlərimiz daha bol olsun. Çox sağ olun, təşəkkür edirəm sizə uğurlardı günəm. Tez-tez görək sizi gözəl Azərbaycanımızda. Və siz də istəyin ki, bizi Misirdə görəsiniz, ora gələk. Oldu, çox sağ olun, inşallah oradadılar. Bir qonağımız da var, Ukraynadan, Elmar müəllim. Buyurun, sizi də eşidək. Bugün qonaqlarımıza çox yer verəcəm mənim əzizlərim. Ona görə ki, mən Elmar müəllimə zəng eləyəndə dedi, sən haradan bildin ki, mən buradayam? Mən elə-belə atmışdım, dedim, bəlkə burada olasınız. Xoş gəlmişsiniz, xoş gördünüz. Əvvəla dəvətə görə Gülü xanım ürəkləsi minnətdarı var. Özünüzü təqdim edilməsin. Azərbaycan-Ukrayna beynəlxalqının sədri Elmar müəllim. İkincisi, mənim nəzərimdə Güllü xanım bir qadın kimi kələyağı simvolu olaraq qalmışdır. Və həmişə 26 noyabrda kələyağı günü mən həmişə Güllü xanımı təbrik etməyi yaddan çıxartmıram. İkincisi ki, mən sizə çox minnətdarım ki, Güllü xanım bizim milli ornamentlərdən bəzədilmiş. Dördkünç qadın örpəyinin bax belə reklamı, belə xalqa çatdırılması, mənəvi dəyərlərimizin xalqa çatdırılması sizin böyük rolunuz var. Sizə uğurlar arzulayıram. Sağ olun. Çox sağ olun. Təşəkkür edirəm, var olun. İndi isə Aşıq Məhəmməd Rus İsmail və nə yaxşı ki, o taylı, bu taylı Azərbaycanımız var. Saymadım, bilmirəm neçədi dərdim. Bəlkə də ürəkdə haçadır dərdim, dərbənddir, təbrizdir, göyçədir dərdim, iti büzüyümün qaşı, gəzirəm və tapacam, inanıram. Buyurun. Öz növbəmdə bütün bu kollektivi, rəhbərliyi, minnətdarlığımı bildirmək istəyirəm. Bu gözəl, müqəddəs günə hamımızı təbrikləyirəm və mənim yadımda olan balaca uşaq vaxtlarımdan Pəri məclisi olub burada. Mən də qurbanı diyarındanım. Sizə sinə dolu salamlar gətirmişəm. Çox sağ olun. Xətai müəllim gözəl söhbət elədi. Amma şeirlə bir bənd. Deyirəm, ərazimi bitirəm. İncimə,
belədir dünyanın işi. Bir gün çıxar devranın gərdişi, hərdən tərsə dönür çarxın gərdişi. Bir gün çıxar ilham kimi bir kişi, deyərlər öz yurdun qorudu dağlar, öz iftiharda gözəl bir yer. Şəhid bacısı var, şair bacımız Lalə İsmail. Ona söz vermək istəyirəm. Şəhid İsmail Baratoğlu İsmailovun bacısıdır. Şəhid adı çox ağırdır. Bir də var Məzarsız Şəhid. Məzarsız Şəhidimizin bacısıdır. Lalə xanım, İsmailin yeri könüllərdir. Məzar yeri könüllərdir. Təşəkkür edirəm Güllü xanım, hər kəsə salamlayıram. Şəhidlərimizin ruhunu şad edən, yəni bu 44 gün ərzində içində vətəni, torpaqlarımızı azad edib, həm şəhidlərimizin ruhunu, həm də bizim, necə deyərlər, alnımızı açıq, üzümüzü ağ edən oğulların Allah canını sağ eləsin, vətənimiz oğulsuz olmasın. Güllü xanım, Kəlağayımız mübarək olsun. Ruhu kəhkəşandır, könlü pak saray. Divlər diz qatlayar çəkdikcə haray. Başında kəlağay, sinəsində ay. Bu gələn türkümün öz anasıdır. Şimşək sellərində cəngisi qopan, yalçın qayalara laylası hopan.
dəli küləklərdə özünü tapan muğam anasıdır, söz anasıdır. Bəni məlhəm səpər, göynədər zili, yada yaz yaşadar, yandırar dili, qorunub qoynunda gizlədər külü, alovdan yorulub köz anasıdır. Üç rəngli hilallı ulduzlu bayraq, aydın səmalara amalı varmaq. Laləsi al giymiş bu qara torpaq, düşmənə dərd, dosta döz anasıdır. Bu gələn türkümün öz anasıdır. Türk analarına, türk qadınlarına, Azərbaycan oğulları bu gözəl, ən şirin neməti, yəni torpaqlarımızı qaytardığı üçün bir ana olaraq hər birinin başına dönüm deyirəm. Güllü xanım, sizi təbrik edirəm. Siz gerçək mərd qadınsınız. Siz qarşılıq güdmədən, nəsə ummadan, həqiqətən də fədakar iş görən qadınsınız. Sizi təbrik edirəm. Öpürəm sizi. Çox sağ ol, ailəm mənim. Nə qədər sən mənim könlümə yarsan, nə qədər sən mənim yarımda varsan, xanımlar xanımı, ay ömrüm günüm, qəlbimin yoluna qızılaşarsan, eşq olsun Lalə xanıma. Mərdlərin yanında mən hər zaman varam. Var ol əzim, təşəkkür edirəm, çox sağ ol, minnətdaram. İndi isə nənə qızlar ansamblı buyursun. Bizim bugün folklorumuzun çox gözəl təcəssümü, geyimləri ilə, özlərinin yaradıcılığı ilə, möhtəşəm səsləri ilə könüllərə bir işıq saçacaq ki, mətəl qalacaqsınız. Buyursun nənə qızlar ansamblı, kəralaylı xanımlar, gözəl xanımlar. Buyurun. Bye.
çəmindir. Xəbərdar olay mənə. Orada gördüm də səndir. Nənəyə maşallah. Salamlayıram.
gözəl tədbirdə. Sizə də təşəkkür edirəm dəvət eləmişsiniz. Solmaz qalın böyük sənətkarımızdır. Qeyd elədi bizim tariximiz sazla, kələvəylədir. Mən bir də əlavə eləmək istəyərdim ki, xalçaçılıq da Azərbaycan yerli xalqının ta Udan gələn bir sənət əsəridir. Bu da UNESCO-nın yeri maddi mənəvi bir siyasına daxil olunub. Yəni, Əzimir Güllü xanım muzeyə ziyarətə gələrkən bu sənətə çox böyük maraq göstərmiş və həvəslə öyrənmişdi. Çox sevindirəm ki, Güllü xanım kimi bir Azərbaycanın fədakar xanımı ilə tanış olmuşam. Biz də öz ilmələrimizlə Azərbaycan tarixi yazırıq. Hər birimiz Qarabağımızın bölgəsi musiqisi ilə Şuşa musiqi beşiyi olmaqla bərabər həm də gözəl xalçaçılıq məktəbi var. Hal-hazırda muzeyimizdə ənənəvi texnologiya şöbəsində Qarabağımızın gözəl xalçaları toxunur. Biz də bu sənəti öz ilmələrimizlə tarixdə yaşadırıq. Çox sağ olun Güllü xanım, var olasınız, sizə işinizdə uğurlar arzulayıram. Nə yaxşı ki, kələğayımız, baş örpəyimiz Azərbaycan xanımlarının abrı, isməti, yəni dünya miqyasında tanınır. Bundan sonra da yeni uğurlarınıza həmişə sevinirəm. Var olsun xalça toxuyan sənin xanım. Var olsun bu xalça toxuyan əllər. Bax, bu əllərin heykəli qoyulmalıdır. İnanın Allaha, ilmələr üzərində elə gəzişirlər ki, inanın bu möhtəşəmliyə insan heyran qalır. Var olun mənim ustadım, əllərinizdən öpürəm. Ən əsas xalça toxuya bilirəm. Eşq olsun mənə. Mənim əzizlərim, bəşər tarixində desələr mənə, ən parlaq, ən şəffaf sima kimdir kim? Demişəm, deyirəm, deyəcəyəm mən, müəllimdir, müəllimdir, müəllim. Eşq olsun Zeynəb müəlliməyə, bir insan kimi, yazar kimi, qələm əhli kimi, şeir də yazır. Sizin o kitabınızın adı? Xəyallardan gerçəkliyə. Bəli, o kitabın təqdimatında olmuşdum, xəyallardan gerçəkliyə. Çox gözəl bir təqdimat idi. Nə yaxşı ki, belə müəllimlərimiz, belə yazarlarımız var. Buyur, verməz. Əvvəla Gül xanım, mən sizə böyük təşəkkürümü bildirirəm ki, bu tədbirə məni dəvət etmişsiniz. Bir də ki, burada oturan qonaqlar Gül xanım, o cümlədən siz və hər bir nümayəndə mənim anam üçün dəzizdir. Çünki mən Fatımə İsrafilovanın qızıyam, aşıq dərməz. Evimizdə Narın Çıxartın, Əzəcə Mərzadə hər zaman daimi qonaqlarımız olub və onların əhatəsində böyümək doğrudan mənim üçün çox şərəf verici aldı. Bir də bir şeyə çox sevindim, burada əziz, dəyərli məzunlarımızı gördüm və o cümlədən bu cür məzunların atasını qazi olmağı mənə olduqca şərəfləndirdi, nə xoş bizə. Sadəcə olaraq, Güllü xanım, mən bir şey demək istəyirəm, bilirəm ki, çox sevinəcəksiniz bu alan məktəbimizdə artıq 2007-ci ildən mən bir kiçik akademiya yaratmışam ki, və bu kiçik akademiya artıq 2024-2 illər davam edir və 2000 Güllü xanımı tanıdıqdan sonra artıq bütün tədbirlərinə həmin kiçik akademiyanın üzvlərini də çağırdım və onlar da bu dəqiqə dünyanın müxtəlif yerlərində fəaliyyət göstərirlər, təhsil alırlar və kəlağayını təbliğ edirlər. Güllü xanım, yəni istəyirəm ki, bu sevindirici xəbəri sizə çatdırım. Sadəcə olaraq, Fatimə xanım özü burada yoxdur, çoxlu salam dualarını sizə çatdırdı. Onun bir şeiri ilə mən öz fikirlərimi sizə çatdırmaq istəyirəm. Zaman nədir? Əsrlərin sonu. Yaman nədir? Yaxşıların ahı. İnsan nədir? Bir ömrüm, amma ömrümüz öldür pək aman. Biz ölümü güldür pək aman. Səbir nədir? Eyanətin üzgüsü. Ömür nədir? Yaşın pillər üzgüsü. Abır nədir? Mərifətin üzgüsü. Ağrınızı səyir edək, aman. Abırsıza qeyilməyək, aman. Qeymət nədir? Qanazlıqda bir tümlük. Həsrət nədir? Ürəklərdə kütürlük. Millət nədir? Ümrük kimi kütürlük. Haçalanıb dəlinməyək, aman. Parçalanıb, bölünməyək, aman, parçalanıb, bölünməyək. Nə qədər ki, sizin ki, ziyanlarımız var, nə qədər ki, Azərbaycan torpağını qoruyan qazilərimiz var, onun uğrunda, vətən uğrunda
həqiqətən döyüşməyə hazır olan, səfərbər olan igid oğullarımız var, o cümlədən igid qızlarımız var. Bu vətən heç bir zaman parçalanmayacaq. Çox sağ olun, Qeymət xanım. Təşəkkür edirəm. Çox sağ olun, mənim əziz minnətlərim var olan gəlişiniz üçün. Çox məmnun oldum, çox sağ olun. İndi isə oxuyur əməkdar mədəniyyət işçisi Aşıq Solmaz Kösayla. Zövqümü dünyaya yay kəmərayım. Sözlər sərindir, sadənindir. Hələ məni sevirsiniz, var olun. Və sizə söz verirəm ki, indən sonra 14 ildə sizin qarşınızda oxuyacam. İnşallah, inşallah. Ya da bir alqış. İndi isə sözü bizim Şəkidən gözəl bir qonağımız var. Deyirlər ki, 100 evin olmasın, 100 dostu olsun. Hansı rayona getsən, bizim orada bir evimiz var. O ev bizim Fərqanə Salamovanın evidir, ocağıdır. Şəkidə bizi gözəl qarşılayır hər zaman. Və mən indi İfa üçün sözü ona verirəm. Şəki şəhər 4 nömrəli musiqi məktəbinin
Şöbə müdürü Fərqanə Salamova. Gözəl ifası ilə buyursun. Sözü varsa deyə bilər. Xoş gəlmişsiniz. Çox sağ olun. Salam, hörmətli tədbir iştirakçılarım. Mən hər kəsi salamlayıram. Bəli, bu layihə mənim üçün çox doğmadı. Çünki mən bu layihənin sayəsində Güllü xanımı tanımışam, dəyərli xanımları tanımışam. Və hər dəfə Şəkiyə gəlişi Güllü xanımın bir toy bayram olur. Çox sağ olun Güllü xanım. Sizin sayənizdə biz hər birimiz artıq kəlağayları sevirik. Yəni, indiyə qədər çox da yəni elə-belə baxırdıq, ancaq sizin sayənizdə doğrudan da sevməyə başlamışıq. Təşəkkürlər edirik sizə. Çox sağ olun. Salamlarımızı çatdırın. Yasəmən xanım bizim abirçəyimiz, sizi eşidək. Jalə xanım mənim əzizim, milli mənəvi dəyərlərimizə hər zaman dəyər verən. Buyurun siz də, sizi də eşidək. Sonra musiqiyə yenə davam edək. Jalə xanım. Çox sağ olun, təşəkkür edirəm. Gələn bütün qonaqları salamlayıram. Bilirəm ki, bura gələnlərin hamısının ürəyində bir kəlağay məhəbbəti var, kəlağay sevgisi var və Azərbaycançılıq sevgisi var. Bugün bizim Azərbaycanın çox milli sərvətləri var. Neft ölkəsi kimi, qaz ölkəsi kimi tanınıb Azərbaycan həmişə. Amma mən deyərdim ki, Azərbaycanın milli sərvətlərinin ən əsasını bizim
milli adət ənənələrimiz və milli kəlağa, baş örtüyümüz kəlağa aiddir. Kəlağayı elə bir sərvətdir ki, abur, həya, ismət, qəhrəmanlıq, diplomatiya, sevgi, hər şey o kəlağayının simasında cəmləşir. Ona görə də bugün Güllü xanıma nə qədər biz təşəkkür eləsək, nə qədər ona medallar, ordenlər, tərifnamələr yazsaq azdır. Ona görə ki, bu ideyanı, bu təbliğatı ilk başlayanlardan oldu və yetərincə də təbliğ edə bilir. Özü də çox yüksək səviyyədə təbliğ edə bilir. Bunu o adam edə bilir ki, onun ürəyində o işə bir sevgi olur. Mən həmişə deyirəm, İctimaiyyətçi insan o vaxt ona ictimai xadim demək olur ki, o öz gördüyü işdən özü zövq alsın əvvəlcə. Əgər özü zövq alırsa, demək onun o elədiyi təbliğat hamının ürəyincə olacaq. Gülü xanım, mən sizə təşəkkür edirəm, uğurlar arzulayıram. Həmişəki kimi həmişə yanınızdayıq. Fəxr edirik sizinlə, Gülü xanım, sizə uğurlar arzulayıram. Kəlağayımız hələ illər, əsrlər keçəcək, tariximizdə qalacaq və bizlərin simasında. Kaş gənclərimiz, bayaq dedi Xətay müəllim, kaş gənclərimiz, gənc nəsil Kəlağayını ən azından heç olmasa bizi qədər təbliğ eləsinlər. Nənələrimiz qədər təbliğ eləyə bilməsək də biraz istəyirik ki, təbliğ eləyək. Sağ olun, var olun. Var olun. Deməli, mənim əzizlərim, çox sağ olun Yasəmən xanım. Haradasa 7-8 il öncə bir tədbirdə bircə Kəlağaylı xanım gördüm. Yaşıl rəng Kəlağayıydı. Mən özümdən asılı olmaraq yaxınlaşdım. Dedim, xanım, sizinlə tanış olmaq olur, dedi Şahilə xanım. Bir kəlağayı da məndəydi. Dedim, nəyə cəb kəlağayı örtmüşsünüz? Heyran qaldım. Dedi ki, mən kəlağayını çox sevirəm, milli mənəvi dəyərlərimizdir. Həm də təşkilatı milli mədəniyyətin təbliğ edir. Mən sizə təşəkkür edirəm, Şahilə xanım. Və doğrudan da bizi kəlağayımız, milli mənəvi dəyərlərimiz birləşdirir. Çox fədakar, ictimai bir xanımdır. Sağ olun ki, buradasınız. Mən təşəkkür edirəm. Ürəyim doğdu, çalışacağım ama kısa. Gülü xanım, bayaq dedilər kitab yazılır və mən əminəm ki, indi deyəcəklərim mütləq kitaba düşəcək. Bax, indi deyəcəklərim heç yerdə eşitməmişsiniz. Nə siz, nə qonaqlarınız. Əvvələ onu deyim ki, kəlağı ilə bağlı o qədər isti kövrə xatirələrim var ki, onlar mənim ürəyimi, həmiş ürəyim sıxılanda isidir. Balaca vaxtımdan nənəmin kəlağısını oğurlardım başından, qaçardım, axtarardılar. Həyətdə düşüb evci-evci oynardım, kəlağı başımda gülərdilər. Bibim Naxçıvandan gələndə kəlağısı əlimdə idi, düşürdülər, axtarırdılar, sonra küçərin başından o başına qədər. Bu elə belə deyir, deməli, genetik koddan gəlir. Siz bayaq Naxçıvanın adını çəkdiniz. Bilin, Güllü xanım, hələ Sovetin o dönəmin ən belə qılıncının dalı qabağı kəsən vaxtında Naxçıvanda və onun bütün bölgələrində nənələrimiz nədir, bütün gəlinlərimiz başında kəlağı olardı. Biləsiniz, mənim özüm də üzrəm təzə gəlin idim, qatarda gedirdik şərura, birdən çıxartdım kəlağını başına örtmək istəyirdik, yoldaşım qayıtdı ki, mən səni bəyəm kəlağı almışam, dedim, mən kəndə kəlağısız getməyəcəm. Dedi, ay qız, daha kəlağısız qızlar görməyəcəksən, dedim, mən dərs alacağım. İndiki günə qədər haçan şərura dəmirçi kəndə gedirəm, kəlağı başında qəstər. O başdan o başa gedirəm və görürəm ki, təsir olub. O ki, qaldı, dedim ki, heç yerdə eşitmədiyiniz. Baxın, mənim bir yazım var idi, kəlağların dili. Nə idi o dili? Nənəmdən eşitdiklərim. Nənəm nə deyərdi? Mən istəyirəm, siz də diqqətlə qulaqsasınız. Nənəm deyərdi ki, məclisdə otururuq. Əgər qadın, xanım məclisə girirsə, onun kəlağısının rəngindən, baxına, rəngindən, örtülüsündən bilirik ki, bu nə hallıdır. Dedim, necə anı nə hallıdır? Əgər tünd qırmızı örtübsə, başını aşağı salırsa, özə bu ucları belə gedibsə, deməli, bu təzə gəlindir. Baxına. Əgər gəlin giribsə, bir ucu başında ən əsas hissəsi aşağıdasa, üzr istəyirəm, deməli, hamilədir. Əgər tünd rəngidirsə, ucları açıqdırsa, deməli, bunun evində yas var. Belə misalları istəsəniz, mən deyərəm, kitaba da salarıq, görün, kəlağının nə qədər dili var, nə qədər önəmi var. Mən əlbəttə o vaxtdan bu vaxta qədər
toylarımıza da gəldi, bir bayaq dedi bayaqlar ki, toya gəldi qutarım, mənim çiğnimdə kəlayığı var. Evdə kəlayıqlarımı sayın bilmirəm. Təbrizdən gələn qonaqlarımızı xüsusi salamlamaq istəyirəm və siz bilirsiniz də, mən Heydər babanın həmişə şiirlərini, nəzirələr yazıram, üzr istəyirəm, kiçik-kiçik və Təbriz mənim canımdır, ciyərimdir, döyünən ürəyimdir və dörd misralı şiirlə fikrimi tamamlamaq istəyirəm. Deyir Heydər baba, kəkliklərim uçanda, dovşan quru kol dibindən qaçanda, jalə qızın təmri səmtə baxanda, şirin şəkər dualarım pay olsun, açılmayan bir ürəyim şad olsun. Gülüxanım, sizi öpürəm, bağrına basıram. Siz hələ mənə görə lazımı dəyərinizi almamısınız, alacaqsınız. O kənarı sizin xalqın sizə əmanətidir. Bu əmanəti məhkəm saxlayın. Öpürəm sizi. Çox sağ olun, canım mənim. Təşəkkür edirəm. Buradakı xanımlara bir söz demək istəyirəm. Əgər biz kəlağayımızı təbliğ ediriksə, kəlağayı naxışlarımla deyil. Mən burada baxıram, xanımlarımız kəlağayı güya körtüblər. Onlar qətiyyən kəlağayı deyirlər. Elə Jailə xanımınki də, Zülfiyə xanımınki də, elə səninki də mənim göyçək qızım. Yəni, onlardan uzaq olun. Əsr kəlağayı parçasındandır, ipək olmağındandır. Yəni, bunlara fikir verin. Sizinki də bəli, əsr kəlağaydır. Eləsi kəlağaylardan çox xahiş edirəm, uzaq olun. Bir balaca balamız var. O qədər şirindir, o qədər şəkərdir ki, bizim hər tədbirlərdə iştirak edir və mən həmişə bunu qucağıma alıram. Elə ifa edəcək ki, deyəcəksiniz, nə yaxşı tədbirin sonuna qədər qaldıq. Hələ sonda ikinci manisində ifa edəcək. Bilirəm, istidir. Ancaq təşəkkür edirəm hər birinizə bir-bir ki, oturursunuz və bu mənə yox, milli mənəvi dəyərlərimiz olan kəlağayımıza diqqətdir, hörmətdir, nənələrimizin ruhuna ehtiramdır. Bu gözəl balanın musiqisi gəlsin. Azərbaycan, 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 Az
Teşekkür ederim. Arif Mehman dost buyursun. Azerbaycan ordusu, Karabağ, Azerbaycan. Yaşadıkça yanacaksan Azer olacaksın. Doğuysi bir bucaksan Azer olacaksın. Ruhundan hep laylan beni Azer olacaksın. Doğuysi bir bucaksan Azer olacaksın. Ruhundan hep laylan beni Azer olacaksın. Bu da benim, bu da benim. Tüstülenen ucam benim. Serhat serhat. Çok süper. Səhədiyə Ərəbistandan bizim burada bir qonağımız var. İndi gördüm, heç demir. Nigar Xəlilova buyursun və bizim burada filologiya üzrə elmlər doktorumuz Aytən Qurbanova. Buyurun, gəlin mənim əzizlərim. Bak, kəlağayı belə örtərlər. Əsr kəlağayı örtərlər. Özlərinə də belə yaraşdırarlar. Nə gözəl. Buyurun, gəlin mənim əzizim. Bak, bir ikisi belə görsünlər bu gözəllikdə. Təşəkkür edirəm. Hər birinizi salamlayıram. Bir türk xatunu kimi. Bir, necə deyim, kəlağayını sevən və milli mənəvi dəyərlərinə ta uşaqlığından bağlı olan bir Azərbaycan xanım kimi hər kəsi salamlayıram. Və Güllü xanım, burada mən tədbirə gedişatında mənim ağlıma Mahirə Nağqızının belə bir şeiri gəldi. Deyir, ey tarixi sətir-sətir yaradanlar, nəşanlısınız, şanınıza salam olsun. Qalacaqdır bu tarixdə yaşadanlar, silinməz bu ad sanınıza salam olsun.
Təşəkkür edirəm bizim tariximizi yaşatdığımıza görə. Və burada məndən öncə həm Kəlağay haqqında, həm bizim ümumiyyətlə bir toplum olaraq, bir millət olaraq, milli mənəvi dəyərlərimizə olan sevgi haqqında kifayət qədər danışıldı. Ona görə mən çox uzunçuluq eləməyəcəm, havada istidir, bunu nəzərə alıram. Və istərdim ki, belə bir xatirəni, epizodik bir xatirəni danışım sizə. Bu yaxınlarda Türkiyədə çox mühtəşəm bir tədbirdə idik, konferanslıydıq. Və təbii ki, həmişəki kimi adətə uyğun olaraq mən ora Kəlağay ilə getmişdim. Mühtəşəm tədbirlərə həmişə Kəlağay ilə gedirəm. Mustafa Aydın, Aydın Universitetinin təsisçisi bizi diplomla mükafatlandırırdı və səhniyə bir-bir xanımları dəvət edəndə mən də Kəlağayı çiyinimdə səhniyə çıxdım. Baxdı, dedi, aman Allahım, Azərbaycan xatununun bir zərafətinə bax, dedim, hocam siz yanılırsınız, bu Azərbaycan xatununun zərafəti deyil, bu Kəlağayımızın zərafətidir. Yəni, mən bunu qürurla orada dedim və bunu indi də qürurla deyirəm və Arif, Təranə Arif qızının belə bir misraları əlimə keçdi mənim, Kəlağay haqqında deyil, əsrlərdən gəlir səsin, sorağın, ipək telə bəzək vurub darağın, sənə səcdə üçün gəlib qonağın. Xalqın namususan, xalqın harayı, nə qədər gözəlsən, ay Kəlağayı. Şəki, Basqal, Gəncə, Şəki, gülü var. Şamaxıdan Naxçıvana yolu var. Bakı bazarında ipək dülü var. Sarı, qara, ağ, çəhrayı, nə qədər gözəlsən, ay Kəlağayı. Adı albuxarı, abı, yılanı, istiotu, heyratı və soğanı. Qız gəlinin ziynət vurur hər anı. Gedək Qarabağda, gedək Qarabağda çəkək halayı. Nə qədər gözəlsən, ay Kəlağayı. Xırda buta, saya buta, şax buta. Ömrün olsun nağıl buta, bax buta. Uzun olsun yolun, butam, tax butam. Mənim sevdiyim yox səndən savayı. Nə qədər gözəlsən, nə qədər gözəlsən, ay Kəlağayı. Xatunumun sözüdür son butası, xarı bülbül ürəkdə can butası. Ən gözəli, ən gözəli Azərbaycan butası, əsillikdə yoxdur dünyada tayı. Nə gözəlsən, nə qədər gözəlsən, ay Kəlağayı. Allahım bütün Türk yurdlarını, Türk obalarını, Turan obalarını qorusun və Allahım bütün Turan gözəllərinin, Turan xatunlarının həmişə ismətini Kəlağay ilə şərəfləndirsin. Var olasınız və sizə bir ziyalı kimi, bir pedagog kimi, bir filolog kimi, bir türkolog kimi çox dəyərli təşəkkürümü bildirəm. Qarşınızda baş əyirəm. Həqiqətən belə gözəl tədbir təşkil elədiyiniz və belə gözəl layihəyə imza atdığınız üçün minnətdaram sizə. Gələn qonaqların da ayağına sağlıq, nə gözəl maarifləndirlər. Təşəkkür edirəm hər birinizə. Çox sağ olun, dolu-dolu çıxış üçün minnətdarım, var olun. Doğrudan da çox gözəl də yaraşdırmışsınız danışınıza görə. Bir vəhdət təşkil elədim, minnətdarım sizə. Çox sağ olun. Və bizim Səudi Ərəbistanından Həşim xanımımız buradadır. Uzaqda olsa da hər zaman yönü vətənə doğrudur. Və mən çox sevindim ki, elə qismət oldu biz bu tədbirdə görüşdük. Kəlağay haqqında da şeir var, kitabda da yer alır. Yazır ki, vətənimin nar yanaqla, gözəlinin yoxdur tayı, yaraşır ceyran baxşa, əlvan güllü Kəlağayı. Rənginə rəng qatıb suma, zəfəranış zirincidə, soğanı rəng sırada, dayanıb birincidə. Nur simarı nənələri, ismətidir Kəlağayı, dünya görmüş, ulu türkü, hikmətidir Kəlağayı. Gözəlləşir çiğnimizdə, yaraşıqsan belimizə, səni görəcək Pascal Şəki, gəncə gəlir dilimizə. İpək saflı Kəlağayım, heyratımız baş örtüyüm, tarixlərdə izin qoyub, dərin milli təfəkkürüm. Bu şeirin müəllifi bizim əzizimiz Gözəl Göyçək. Buyursun, danışsın. Gəl xanım. Hamıya salam. Mən burada Azərbaycanda işləyəndə o vaxtı ki, mən bildim ki, artıq yəni müqavirim var Səudi Ərəbistana gedəcək həkim kimi işləməyə qatlar. O vaxt mən birinci öz yəni çivadalıma mənim nənəmin Kəlağayını qoymuşdum. Həmin o noxud rəngində mənim də Kəlağayım var.
və onu orada Səudi Ərəbistanda işlətmişəm. Çünki bilirsiniz ki, orada hamı baş örtüklü gəzir, qara yəni yaylıq belə istifadə edirlər. Amma mən bu öz kağaydan istifadə eləmişəm, Məkkə şəhərə də gedəndə onu mən istifadə eləmişəm, başımı örtmüşəm. Sonra bu ayda, keçən ayda mən bizim diasporanın yolu ilə Şuşa şəhərinə də ziyarət etmişəm və orada da biz, mənim şəkillərim var, orada da yəni mən cürbəcür rəngli kəlağaylardan istifadə eləmişəm. Təşəkkür edirəm, yenidən yeni aşqlarınıza verirəm. Səhərdən gözəl, buyur mənim əziz balam. Azadlaşınlı. Azadlaşınlı buyursun. Mikrofonu gətirsin mi balam?
Mən yanıq kəramını dədə ədalətdə işləmişəm. O, bilirsiniz ki, dahidir. Bir onun ifasını hamımız sevirdik. Amma yeganə mən yanıq kərəmini Allah qəni-qəni rəhmət eləsin, torpağı sana Allah bu balamıza ömür versin, Aydın Çoban oğlu da dinlənmişdim. Etaf-etaf çalırdı. Bax, bu balamız da eyni etaf-etaf çaldı. Çox gözəl ifa elədi balam. Elə sonuna qədər də o farmazonluq edirlər, yaşlar, onları eləmir. Bax, beləcə də qaldı. Dahi olacaqsan, inşallah mükəmməl olacaqsan, hər kəs tərəfindən bir sevinəcəksən. Var olasın. Allah səni qorusun. Çox sağ ol, canım. Mənim əzizlərim, sonda hər birinizə yenə təşəkkür edirəm. Azərbaycan kəlağayısı milli mənəvi dəyərlər sistemində və adət ənənəmizdə mədəniyyət nümunələrinin ən gözəl bir növüdür. Onun təbliğinə böyük ehtiyac var. Bu təbliğ nədən ibarətdir? Festivalların keçirilməsi, biz Xətai rayonunda keçirdik, Şuşa şəhərində kəlağayı festivalı keçirdik, kəlağayı haqqında tədbirlər keçirdik, təhsil ocaqlarında, mədəniyyət ocaqlarında tədbirlər keçiririk. Və bugün də həmin tədbirlərin davamıdır. Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin 2024-cü il kiçik qrant müsabiqəsində Azərbaycan kəlağaylarının təbliğ layihəmiz qrant müsabiqəsinin qalibi oldu. Buna görə Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatları dövlət dəstəyi agentliyinə sonsuz təşəkkürümü bildirirəm ki, bizə maliyyə dəstəyi oldu. Və biz o maliyyə dəstəyi ilə Gəncədə, Qazaxda, Şəkidə, bugün Bakıda, bu yaxınlarda isə Şamaxıda Azərbaycan kəlağaylarının təbliği layihəsini davam etdirəcəyik. Dövlətimizə təşəkkür edirəm. Sonsuz minnətdaram ki, milli mənəvi dəyərlərimizə dəyər verməklə dövlətimiz daha da ucalıqlarda görünür. Yaşasın Azərbaycan, Türk dünyası, sazımız, sözümüz. Yenədən hər birinizə təşəkkür edirəm. Mənim əzizlərim, Usta Daşıq Kamandar bir gün toy məclis aparırmış. Görür ki, yavaş-yavaş tədbirdən çəkilirlər, yorulan var, kiminsə ruhudur. Ancaq tədbirin toyda axırda bir 5-10 nəfər qalıb. Kimsə canı yanan yaxınlaşır, deyir usta, özünü yorma, kim qalıb 5-6 adam qalıb. Deyir, gedişinlə məşğul ol, elə 5-6 adam mənə bəsdir. Deməli, dəyər verib axıra qalıbsa, elə ən dəyərlərin dəyərləri onlardır. Var olun sana qaldığınız üçün. Hər birinizə təşəkkür edirəm. Bu istidəyəl, gəldiniz, dözdünüz, var olun. Hamınızı bağrıma basıram, bir-bir minnətdaram. Solmaz xanım, sizə sonsuz təşəkkürümü bildirirəm. Solmaz xanım həmişə oxuyurdu, bu tədbirlərdə artıq elə gözəl çıxışlar eləyim. Deyir, artıq özüm aparıcılıq eləyəcəm. Sinər bahar fəsli yaz əyyamıdır. Qəlbindir hər zaman laləzar aşı. Sənin hər əyyamın yaz əyyamıdır. Hər fəsil verirsən bəhrə, baraşı. Əzəl gündən bal bələnib dilinə. Kəlağayın bəzək olub dilinə. Dül paylanıb lələlənib dilinə. Şöhrətin ellərə olub caraşı. Ürəyində hər vədənin eşqi var. Gül arzının xoş sədanın eşqi var. Ay solmaz xanım, sazında da bu vətənin eşqi var. El səni eyləyib, elə caraşır. Sən aşıq solmazsan, yetişdin ada, bu güllü eldarı da salarsan yada. Özün bir dünyasan qoca dünyada. Biz səni xoş gəldik, əməkdar aşıq. Şöhrətin ellərə, olub caraşır. Bu tədbirin davamı mənim əzizlərim. İçəri şəhərdə olacaq, festival, ondan sonra Yasamalda olacaq, Suraxanıda olacaq, Naxçıvanda olacaq. Sizlərin dualarınızla Allah bizə güc versin, yol versin, var olun. Müzik
getmədin yola, ay balam. Əzəldən mənimlə getmədin yola, kərpizin uymadı daşma dünya. Mən uyanda sağa, sən uydun sola, nələr gətirmədin başıma dünya. Düşmən qabağında bağlatdın məni, şiş qoyub ocağa dağlatdın məni. Harda xoşun gəldi, ağlattın məni, dörb yaşıma baxdın mı dünya? Thank you.
Thank you.